Ələkbər, 71 izah eləyək. İsmi birləşmələrdən ibarət cərgəni müəyyən edin. A variantında görünən buludlar, dağ silsiləsi, bəzənmiş yollar. Burada hər üçündə də əsas tərəf buludlar, silsiləsi də yollar. İsim olduğundan cavabımız A variantı. Hamısı ismi birləşmədir. B variantında arabasının sözü geniş küçələr şəhərdən çıxarkən. Arabasının sözü ilə geniş küçələr əsas tərəf ism olduğundan ismi birləşmədir. Amma şəhərdən çıxarkən arkən şəkilçisi feili bağlamı şəkilçisi olduğundan oldu feili birləşmə. B getdi. C variantı gözümüzün alışdığı dağın zirvəsi sürədən uzaqlaşarkən. Burada gözümüzün alışdığı və sürədən uzaqlaşarkən feili birləşmədir, amma dağın zirvəsi ismi birləşmədir. Getdi. Sonra D variantı ürək dolusu ölgün görünən bir də hücuma başlamaq. Ürək dolusu burada ismi birləşmədir, amma ölgün görünən bir də hücuma başlamaq feili birləşmədir. Bu da olmadı və Y variantında uşaqların bağırtısı, çobanların səsi çör-çöplə oynayan. Uşaqların bağırtısı ilə çobanların səsi ismi birləşmədir, amma çör-çöplə oynayan feili sifət tərkibi olan feili birləşmədir.